Bir tendensiyanın şahidi oluruq. Hazırda biz görürük ki, Paşinyan da özünə bir güzəşt axtarışındadır. Hakimiyyətdə qalmaq güzəşt axtarışındadır. Və Vaqif bəy deyir ki, bunun üçün üst tutacağı ünvan Rusiya deyil. Rusiyadan bunun təminatını ala bilməz, ancaq Qərbdən bunun təminatını ala bilərdi. Qərb bunun təminatını verəcəkmi və nəyin qarşılığında verəcək? Bu da önəmli bir faktordur. Bizim diqqətimizi çəkən bir məqam ondan ibarətdir ki, Ermənistanda ötən gün təqdim etmişdi Ararat Mirzayanın açıqlaması, xüsusən də Qarabağın statusu ilə bağlı verdiyi açıqlama idi. Bu açıqlamadan sonra Rusiyanın belə desə aləti oyuncaq olan Ruben Vardanyanın açıqlamaları diqqət çəkmiş olur. Ermənistan Qarabağı Azərbaycanın tərkib hissəsi tanıdığını yenidən təkrar etməsi separatçıların narazılığını kifayət qədər artırıb. Hətta o vəziyyətə gəlib çatıb ki, bugün bəyanat yayan keçmiş dırnaqarası dövlət naziri olan Ruben Vardanyan Paşinyanı açıq şəkildə təhdid edib. Maraqlı olan isə belə separatçıların bu aktivliyinin ayın 12-sinə nəzərdə tutulan Birləşmiş Ştatlardakı Ceyhun Bayramov Ararat Mirzayan görüşü öncəsi dövrə təsadüf etməsidir. Maraqlıdır. Vardanyan Moskva tərəfindən niyə aktivləşdirilib? Hansı mesajları alıb? Paşinyana sülh müqaviləsini imzalanmaması üçün təxribat mı hazırlanır və bundan ehtiyatlanıb Paşinyan geri adım ata bilərmi? Sualların cavabı indi təqdim edəcəyimiz sujetdə biz deyək. Ermənistanla Azərbaycan arasında sülh danışıqlarının aktivləşməsi Qarabağdakı separatçılar arasında narazılığı gücləndirib. Xüsusilə Ermənistan Xarici İşlər Naziri Ararat Mirzayanın Azərbaycanlı həmkarı Ceyhun Bayramovla Amerika Birləşmiş Ştatlarındakı görüş ərəfəsində Qarabağın gələcək statusu ilə bağlı səsləndirdiyi fikir Xankəndəki bölünmələri gücləndirib. Ən böyük narazılıq məhz Moskvaya yaxın olan separatçı birliklər arasında yaranıb ki, bu da başa düşüləndi. Məsələ ondadır ki, Moskva, Bakı və İrəvan arasında aparılan sülh prosesi tam nəzarətdən çıxmasını istəmir. Kreml başa düşür ki, əldə olunacaq sülh sonrakı mərhələdə İrəvanın da Kremlin nəzarətindən çıxmasına gətirib çıxaracaq. Ona görə də separatçı birlikləri aktivləşdirən Rusiya həm də bunun vasitəsilə Paşinyana qarşı yaranmış narazı fonu saxlayıb. Bundan maksimum yararlanmağa çalışır. Məhz bu məqam Ruben Vardanyanın Mirzayanın çıxışından sonra niyə aktivləşdiyini anlamağa kömək edir. Əslində, Vardanyanın son çıxışında diqqət ediləsi əsas məsələ isə onun Ermənistan iqtidarını ilk dəfə açıq şəkildə təhdid etməsidir. Üstəlik, erməni milyarder bu təhdidi məhz Hayakve qruplaşmasının adını çəkərək səsləndirir ki, bu da Paşinyana qarşı hansı planın masada olmasını anlamağa köməkdir. Belə ki, Hayakve qruplaşması məhz Qarabağı Azərbaycanın ərazi hissəsi kimi tanıyacaq şəxslərin məsuliyyətə cəlb edilməsi üçün yaradılıb. Bu isə artıq Paşinyana qarşı terror və sui-qəsd planının masada olduğunu göstərir. Vardanyanın belə açıqlaması isə Azərbaycanla sülh danışıqlarında uğurlu nəticəyə həddən çox yaxınlaşan Ermənistan rəhbərliyi üçün son mesaj anlamına gələ bilər. Tarixi təcrübə isə belə hücumların yalnız Paşinyan yox, iqtidarın digər nümayəndələrinə qarşı həyata keçirilə biləcəyini göstərir. Vardanyan və digərlərinə bu işdə əsas dəstəyin diaspora və kilsə tərəfindən verilmə ehtimalı yüksəkdir. Azərbaycan və Türkiyə şansı əldən vermək istəmirlər. Buna görə də prosesləri bütün vasitələrlə aktivləşdirməyə çalışırlar ki, danışıqlar öz məntiqi sonluğuna çatsın. Yəni İrəvanın Qarabağı Azərbaycanın tərkib hissəsi kimi tanıdığı imzanın sənədin altında olsun. Bakı və Ankaranın bir millət, iki dövlət tezisi artıq iki dövlət bir gücə çevrilib. Bir sözlə, sülh müqaviləsinin imzalanmasına hazırlıq şəraitinə anlamaq lazımdır ki, burada sülh Ermənistan üçün yox. Erməni hakimiyyəti üçün olacaq. Bununla belə separatçılar təhdidləri yalnız Ermənistan hakimiyyətinə yönəltməyib. Moskvanın dəstəklədiyi separatçı qruplar Xankəndidəki digər oponentlərin də açıq təhdidindən start veriblər. Özəlliklə bu fonda separatçıların lideri Arayi Karatunyan hədəf alına düşüb ki, onu da Vardanyan özünün maliyyələşdirdiyi təhlükəsizlik və inkişaf cəbhəsi vasitəsilə təhdid etməyə başlayıb. Doğrudur, Karatunyan açıq danışıqlara getməsə də, ən azı Laçın yolundan istifadə edərək Azərbaycanın gömrük məntəqələrindən ermənilərin gediş-gəlişinə şərait yaradır ki, bu da faktiki Bakının hökmranlığının dolayısı olaraq qəbul edilməsi anlamına gəlir. Belə situasiya isə sonrakı mərhələdə separatçıları məhz Bakının istəyi əsasında danışıqlar masasında əyləşdirməsinin önünü açır. Hadisələrin bu yöndə getdiyini Vardanyan çox yaxşı anlayır. Ona görə də prosesə mane olmağa çalışır. Buna ən böyük sübut onun liderliyi etdiyi cəbhənin yaydığı bəyanatda yerli ermənilərin Qarabağdan Ermənistana getməsinə tam maneə qoyulması tələbini irəli sürməsi ola bilər.
Aray Karatunyanın onun belə təklifinə pozitiv cevap verəcəyi inandırıcı görünmür. Əks təqdirdə separatçılara qarşı sərt addımlar atıla bilər ki, onun da əsas zərbəsi məhz Aratunyanla Vardanyana dəyəcək. Lakin təkcə Qarabağda yox, eləcə də Ermənistanda Paşinyana fəaliyyət güclənib. Bugün çıxış edən keçmiş nazir Vazgen Manukyan güc strukturlarını hərəkətə keçərək Paşinyanı devirməyə çağırıb. Xüsusi olaraq güc strukturlarına müraciət edirəm. Siz Paşinyanı yox, vətəni, dövləti, konstitusiyanı qorumağa and içmişsiniz. Nikol Paşinyanın etdiyi və etmək istədikləri ilk növbədə konstitusiyaya ziddir. Ona görə də o artıq qeyri-legitimdir. Bununla o, cinayətkar olur ki, siz də cinayətkarı müdafiə edərək andınızı pozursunuz. Güc strukturlarını milli fəlakətin qarşısını almağa cəhd edəcək. Xalqın böyük hissəsinə qoşulmağa səsləyirəm. Bənzər aktivlik Paşinyanın əsas rəqibinə çevrilmiş kilisədə də müşahidə edilir. Doğrudur, kilisə artıq bir sıra siyasətçilər vasitəsilə forumlar təşkil etməklə narazı kəsimin əsas səsinə çevrilməyə cəhd etsə də, hələlik buna nail ola bilmir. Bu isə Katolikos 2. Qaragenin nəzarət etdiyi institutun tərkibində bölünmələrin olduğunu göstərir. Mövcud vəziyyətdən isə Ermənistan baş naziri Nikol Paşinyan maksimum yararlanır. Üstəlik təkcə kilisə yox, erməni lider hakimiyyətinə qarşı hələ də əsas təhdid olan ordunun da tam nəzarətə keçirilməsinə cəhd edir. Bu da sülh müqaviləsi ərəfəsində Paşinyanın dövlətin resurslarından istifadə edərək erməni generallarına qarşı yeni cinayət işləri açacağı ehtimallarını artırır. Hər bir halda Ermənistanda sülh müqaviləsi ərəfəsində hadisələr özünün pik həddinə çatır. Belə vəziyyətdən İrəvanın necə çıxacağı isə qeyri-müəyyən olaraq qalır.